Yani biz öyle hesap edelim ki, ders zamanı, ders prosesinde biraz anlaşılmazlık oldu. Sizin vaxtınızı götürdü, kıymetli vaxtınızı götürdü. Ama bu da bizden talep oldu ve günün taleplerine uygundur bu. Yani eğer buna rava bilmeseler, buna ihtiyaç bilmeseler, bu tedbirlerin kesilmesini bize tövsiye etmezler. Bizden talep etmezler. Yani bugün bu günün talebidir. Mövzu nedir inşallah? Şiddete yok diyelim. İntihara yok diye. Her bir yaranmış insan ki var, hayat gözeldir, o yaşamalıdır. O yaşama hakkında uğrunda mübarizə aparmalıdır. Ve hiçbir insana, insan aşağı, yaranmışların en ağrısı, en müqəddəsi insandır. İnsana şiddet etmek olmaz. Vaxtınızı çok almak istemiyorum çünkü vaxtınız məhduddur. Esas məqsədimiz neden ibarətdir? Şiddete yok diyelim. Bir de ki, intihara yok diyelim. Hayat güzeldir, dünya güzeldir. Her bir insan bu dünyaya yaşamak için gelir, yaratmak için gelir. Heç bir insanın nesini demiş ki, insanlar yaramışların en ağrısı insandır. Onlara karşı şiddet etmek olmaz. İndi təhsil nazirimizle ve devletimizle belə bir karar kabul edir ki, şagirdlere de karşı şiddet işletmek olmaz. Baxın, sizə qarşı bir müəllim deyək ki, bir ailə ilə toxuna bilir, toxunmur, vaxtilə belə olmuyor, başqa cür olur, vurmurlar, söylemirlər, söylemirlər, təhqir eləmirlər. Birdən İran bir şiddətə məruz qalsın, məktəbdə yox, başqa bir kənar yerdə, amma ona qarşı da gözümlük nümayiş etdirməyi bacarmalısınız. Yəni, psixoloji vəziyyətdən çıxmayı bacarmalısınız. Mən bu gün təhqir olundum, mən bu gün deyək ki, şiddətə məruz qaldım, gelim özümə qəsd edeyim, özümə intihar edeyim, belə şeylər olmamalıdır. Mən çox dərinə getmək istəmirəm və bu haqqa məktəbimizin psixologu Qadir müəllim həm kifayət, həm də ki, nəzər cəhətdən, yəni göstərməklə sizə bunları izah edəcək. Buyurun, Qadir müəllim. Salamlayıram hər bir uşaqlar. Bugün elə bir günə təsadüf edir ki, əslində sabah bizim Zəfər bayramı günüdür. Sabah yox, bir gün daha doğrusu. Yəni 8-ci bizim Zəfər günüdür. Bu əlamətlər gün münasibəti ilə öncədən hər gözü təbrik edirəm. Biz çox böyük bir qələbə qazandıq, hər kəs bilir. Və biraz uyğun olmasa da, belə bir günlə bağlı olmasa da biz bu tədbiri də həyata keçirməliyik. Yəni, bugün cəmiyyətimizdə baş verən neqativlər, bugün cəmiyyətimizdə baş verən neqativ hallara qarşı mübarizə aparmaq bizim və sizlərin hər birinin borcudur. Ona görə, əslində, mövzu çox gözəl mövzudur. Ancaq, biraz, belə deyək də, bəzi şeylər var ki, onların xırdalığına gedmək biraz yaş məsələsi ilə bağlı çox da dərinliyinə gedmək düzgün deyil, amma bu mövzu bugünün ən vacib, ən aktual mövzusudur. İntihar deyilən bir şey, yəni suisid deyirlər, şiddət, suisid deyilən bir mövzudur. Cəmiyyətimizdə təəssüf ki, belə hallar var, bilirsiniz. Və bugün daha çoxdur, belə hallar daha da artır. Ancaq siz bir şey bilməlisiniz ki, bu hallara yol verən insanlar psixoloji cəhətdən normal olmayan insanlar. İnsanın psixoloji cəhətdən normal olmasının 4 əsas şərti var. Yəni, o insan psixoloji cəhətdən normal olsa, onun 4 cəhəti olmalıdır. Birincisi, insan özü ilə barışıq olmalıdır. Bu nə deməkdir? Bu necə izah edirlərik? Diqqət bilməli olsun. Özü ilə barışıq olan insan, yəni başına gələn hər bir hadisə, başına gələn hər bir iş qəbullanmalıdır, belə deyək də, belə bir ifadə var. Onu qəbul eləməlidir, onunla barışmalıdır, razılaşmalıdır. Hər bir insan, belə deyək də, xəstələnə bilər, başına hansısa bir negatif hadisə gələ bilər. Əgər insan özü ilə barışırsa, o xəstəliyi ilə bu negatif hadisəni qəbul edirsə, onunla belə bir deyək də, mübarizəyə çıxırsa, onunla mübarizə aparırsa, onunla yaşamağı, belə deyim də, sizə misal olaraq, şəkər xəstəliyi indi bir xəstəlik deyil.
şəkər həyat tərzidir. Yəni, biz onun yoldaş olmalıdır. Biz bilirik ki, və ən insaflı xəstəlik deyirlər şəkər xəstəliyinə. Niyə? Çünki qabaqcadan xəbərdarı verir ki, biraz yeməklərimə diqqət elə, biraz istirahat ver, vaxt ayır, özünə zaman ayır, biraz təhriz gözlə. Yəni, öncədən sanki xəbərdar edir bizi ki, biz bəzi şeyləri gözləməliyik. Səhətimizə diqqət edilməliyik. Və özü ilə barışmaq, özü ilə barışıq olmaq, belə əsas şərti odur ki, sən öz halını qəbul edirsən, ona razılaşırsan. İkincisə, ailəsi ilə, ailə ilə barışıq olmaq. Yəni, ətrafındakı ən yaxın insanlarla, yəni bizim, belə deyilsə, doğulub böyüdüyümüz bir mühit var. İlk növbədə biz dünyaya gəldik bir ailənin daxilində. Biz əgər oradakı fərqlər, ata, ana, bacı, qardaş, əgər onlarla düzgün bir ünsiyyətdə olmuruqsa, əgər onlarla yoldaşlıq münasibətində, dostluq münasibətində və təbii ki, bəzi belə deyək, həddləri gözləmə şərti ilə, əgər ana ilə qızlarımız rəfiqə ola bilmirsə, ata ilə dost ola bilmirsə, o dostu, o ən yaxın sirdaşı artıq başqa yerdə axtarır, başqa yerdə tapır və elə, belə deyək də, elə məsələlər var ki, onları tanımadığınız insanlarla paylaşmaq ola bilər, havasız sizə qarşı çevrilə bilər, gördünmü? Ondan istifadə edib sizi zəif yerinizdən vura bilərlər. Ona görə biz ilk növbədə, deməli, özümüzlə barışıq olmalıyıq, ikinci növbədə ailə mühiti ilə, yəni yaxın ətrafımızla barışıq olmalıyıq, yəni o münasibətdə olmalıyıq. Psixoloji salonunun üçüncü şərti. Psixoloji salonunun üçüncü şərti odur ki, işlədiyimiz kollektivlə barışıq olmaq. Deməli, birinci şərtimiz nə idi? Özünlə barışıq olmaq. İkinci, ailə, yaşadığım ailə, üzvləri ilə barışıq münasibətdə olmaq, xoş münasibətdə olmaq. Üçüncü şərti, psixoloji sağlamlığın, üçüncü vacib şərti, kollektiv, işlədiyin kollektiv və yaxud da siz məktəblər, oxuduğunuz, dərs aldığınız məktəb yoldaşları, sinif yoldaşları ilə barışıq münasibətdə olmaq və dördüncü şərt, dünya ilə barışıq olmaq. Yəni, bugün bizim qloballaşan dünyada baş verən proseslər, belə deyək də, elə pandemiyanın özü, müharibənin özü qlobal hadisələr idi və hər birimizin həyatına təsir elədi. Siz ən balacalarımızdan tutmuş, ən yuxarı siniflərimizə qədər hər birimizin həyatına, yaxınlarına, qlobalarına, bəlkə də qohumlarımızın hər birinə negativ təsirləri oldu və bizi negativ yükləri, kifayət qədər yükləndi. Bugün isə biz post-pandemiya, post-müharibə dövrüsündə, yəni biz onu yaşayırıq və belə bir negativ dövrdə yaşadığımıza görə cəmiyyətimizdə yaşayan insanlar o negativlərlə o qədər yüklənirlər ki, səbəb nəticə olaraq gəlib, baxın, orada qeyd olunan şiddətə gəlib çıxır. Hətta bəzilərimiz, deməli, özünü qəsd hallarına yol verirlər. O da, belə deyim də, bizim ana kitabımız Quran-ı Kərimdir və dinimiz İslam dinidir. Bizim dinimizin və şəriətimizin qəbul etmədiyi ən bağışlanmaz günahlardan biridir. Özünə qəsd eləmək, özünü məhv etmək. Və çıxış yolu deyil. Bu haqda, deməli, araşdırma aparlı, mən onu sizə çatdırmaq istəyirəm. Deməli, 1974-75-ci illərdə David Phillips adında Amerika deməli sosioloq və psixoloq araşdırma aparıb. Bu hadisə ilk dəfə deməli İspaniyada belə bir hadisə olub. İlk dəfə bu hadisə baş verib. Səbəb nə olur? Deməli tanınmış bir yazıçının Kent Werther'in İstirabları adında bir kitabı çap olunur. Həmin dövrdə. Kitabın adını unutsa cəşdir. Kent Werther'in İstirabları kitabında
deməli, hadisələr baş verir ki, gəncin başına gələn hadisələr deyil. Və onun həyatında baş verən proseslər, İsmail, onun həyatında baş verən proseslər, deməli, gətirib nəticələr onun, belə deyək də, dünyasının dəyişməyinə səbəb olur. Və bu kitabın yayılması ilə bağlı həmin alim araşdırma aparır, həmin illərdə bir Werther effekti deyilən bir ifadə qoyurlar bunun adını. Werther effekti nədir? Həmin əsər harada yayılıbsa, hansı bölgədə, ölkənin hansı bölgəsində həmin kitab yayılıbsa, orada kütləvi, epidemiya halını alan intihar hadisələr baş verir. Və bu araşdırmanın nəticəsi olaraq kitabın çapını yandırdılar və həmin kitab bütün kitabxanalardan, nəşriyyatlardan belə deyək də, yığışdırılır və kitabın istehsalına, nəşrinə tam qadağa qoyulur. Yəni, burada əsas məsələ nədir? Biz kütləvi informasiya vasitələri deyirik. Bunlar bilirsiniz də, televiziyalardır, mətbuat orqanlarıdır, qəzetlər, jurnallar. Elə bugün ən həyatımızda artıq hər birimizin həyatına daxil olmuş sosial şəbəkələrin özü belə kütləvi informasiya vasitələrinə aiddir və biz oradan informasiya alırıq, qidalanırıq. Oradakı baş verən hadisələr əgər çox kütləvi şəkildə yayılırsa internetdə və yaxud da televiziya xəbərlərində biz şahidik də, biz müəyyən qədər Sovet dövründə yaşamış insanları həmin dövrdə televiziyalarda bu qədər intihar hadisələri və yaxud da cinayət hadisələri çox da, belə deyək də, açıq formada təqdim olunmur. Bugün isə kütləvi informasiya vasitələrində hətta oğurlu hadisənin necə baş verməsi, uşaqının necə atırlar, o xırda detallarına qədər bəzini göstərirlər. Bunları da izləsək də belə, biz bundan yaxşı mənada istifadə edəməliyik. Yəni, bıçaq yaranında düşünülməyib ki, bu bıçaq kiminsə həyatına son vermək üçün yaradılır. Bıçağı yaradan insan onu meyvə doğramaq üçün, hər hansı bir belədikdə, qida məhsulundə istifadə etmək üçün yaradılır. Onda bugün o neqativə yüklənən, o belədikdə, o əvvəlki mövzə qayıdıram, psixoloji dəhətdən sağlam olmayan insan həmin alətdən neqativ məqsədlə, başqasının həyatına son vermək məqsədi ilə, qisas almaq məqsədi ilə istifadə edir. Eyni zamanda atom haqqında bu fikirlər demək olar. Yəni, hər bir hadisənin, hər bir yaradılmış alətin, yaradılmış bir, belə deyək də, termiki vasitənin həm müsbət, həm mənfi tərəfləri var. Bu kompüterdir, bunu biz belə deyik, vaxt olsun, sosial şəbəkələrin özündən biz həm yaxşılarla da istifadə edə bilərik, həm də onun neqativ tərəfləri vardır. Bunu hər biriz mənlə də yaxşı edir. Çünki siz hər gün bunların ünsiyyətləsiniz, belə deyik. Gərək məktəb əsasən bizim, belə deyik də, əsas şiddətdə yox deyək, intihar hadisələrində yox deyək. Tədbiri ilə bağlı görüşmüşük. Bugün biz qarşılaşdığımız həmin hadisələrdə o insanlara necə kömək edə bilərik, onu demək istəyirəm sizə. Bir neçə söz var ki, biz həmin insanın həyatını qutara bilərik. Burada bir neçə belə deyik, ifadələr var, bir neçə olaraq məsləhət görəcəyimiz, belə deyik də, bu yoldan çəkindirə biləcəyimiz hallar var. Bugün mənə elə bir qarşıma, elə bir problem çıxa bilər ki, o kimin cinsə ən xırda bir məsələdir. Amma mən onun qarşısında aciz qalmışam. Bunu bölüşmək, məsələn, Allah göstərməsin, hər hansı birimiz, hər hansı bir zorakçılıq hadisəsi ilə, nə iləsə, biz keçən dəfə mən yuxarı siniflərdə bullying haqqında danışdım. Bullying bilirsiniz də zorakçılıq hallarıdır və onun növləri haqqında danışdım. Kiber bullyingdir, internet vasitəsi ilə, telefon vasitəsi ilə, sözlü bullying var, yəni kimisə təhqir etmək, belə deyilər, ifadələr qoşmaq. Fiziki bullying var, zor tətbiq eləmək. Qısmamalar var. Bəli, qısmamalar var. Yəni, bunlar özü də həmin qeyd elədiyimiz hadisəyə gətirib çıxardan hallardır. Bunun qarşısını almaq üçün biz həmin insanların yanında olmalıq. Məqsədimiz nədir? Yəni, o insan, əgər mən bugün hansısa bir hadisənin əlində aciz qalıramsa, mən onu
həmkarlarımdan kimimsə və yaxud da öz ən yaxın bildiyim insanla bölüşməliyəm ki, o insan bəlkə mənə bir yaxşı məsləhət verə bilər ki, mən o vəziyyətdən çıxa bilim, mən o çətinlikdən çıxa bilim. Ancaq mən onun əlində, belə deyək də, bacarıqsız olaraq əli qolu bağlı qalmışam. Amma o insan mənə dəstək ola bilər və mənim üçün bu böyük qlobal hesab elədiyim, böyük bir hadisə ən xırda bir iş kimi mən də o problemi aşa bilərəm ki, gəlib həmin vəziyyətə çıxmayayım. Həmin hadisəni yaşayan insana deyiləcək sözlər var, belə deyək də, onu həmin anda xilas eləmək üçün. Yəni, onları mən hamısını burada qeyd edə bilmərəm, ancaq ən əsası ona belə deyək də, dəstək olmaq, ona bir neçə ifadələr var ki, onları işlətmək olar, indi mən bunların hamısını burada deyə bilməyəcəm. Diqqətimizi bir məsələyə yönətmək istəyirəm ki, biz bu neqativlərdən uzaq olmağa çalışmalıyıq. İndi burada bizim slaylarımız var, təəssüf ki, biz onların hamısını təqdim edə bilmirik. Ancaq çox danışdım, yordum sizi. Zaman çox dəyərli hədiyədir. Zaman dünyanın ən böyük, ən qiymətli nemətlərindən də qiymətlidir. Bizə, mənə şəxsən zaman ayırdığı üçün təşəkkür edirəm. Maraş müəllimin sözü varsa bir neçə kəlmə desin və sonunda çox xahiş edirəm. Maraş müəllim də diqqətini dinləyin. Bir seans kimi eləyəcəyik. Hər kəs ruska vərəqini hazırlasın, zəhmət olmasa. Və indidən deyirəm ki, çox ciddi yanaşın həmin seansa, nəticəni özünüz də görəcəksiniz. Ola bilsin, indi görəcəksiniz, ola bilsin, gələcəkdə o siz qeydlər ki, aparacaqsınız, onun nəticəsində belə deyək də, müəyyən qədər özünüzdə dəyişiklik yaranacaq. Düşüncələrinizə diqqət edeyim, mən keçən dəfə yuxarı sinflərdə danışdım, yenə də təkrar edirəm. Düşüncələrimiz sonunda bizim əməllərimizə çevrilir və bizi idarə edin. Pozitiv düşünün ki, pozitiv olasın. Təşəkkür edirəm. Görüşürüz. Mən də salam deyirəm sizi hamısı və tədbirin düzənlənməsini görə, yüksək təşkilatçılığına görə hazırlanmışsınız. Mən kollektivin hamısına minnətdarım. Yoldan da bəzi tədbirlər var, onların keçirilməsini təhsil şöbəsi nədənsə bizə havalə edir. Yəqin ki, biz bu işin ötəsindən məlumcə gəlir. Yəni, kollektiv öz yerindədir, uşaqcı kollektivi, məlum kollektivi, tərbiyyətçilər öz yerindədir ki, bu işin ötəsindən gəlir. Və bugünkü məsələdə həmən nədər Qadir müəllim danışdı. Yəni, gözəl bir tədbirdir, gözəl əsas günün, çağdaş günündə əsas bir tədbirdir, ona görüşmüşük. Məqsəd onun ibarətdir ki, biz heç bir şeydə gecikməyək, yəni bəzən olur deyək, vay, hadisə olandan sonra iş işdən belə deyək, keçəndən sonra biz argumentlər axtarırıq ki, belə olsaydı elə olardı, elə olsaydı belə olardı və nə yazıq ki, bizim sonradan axtardığımız o argumentlər sadəcə bir alibi olaraq qalır. Yəni, o günahımızı sığortalamaq üçün fikirlərimizdir. Ona görə də öncədən buna hazırlaşmaq lazımdır, bunu görmək lazımdır və hadisəni dəyərləndirmək lazımdır ki, sonraki fəsadlara geniş yollar açılmasın. İndi bizim müasir dövrdə biraz belə deyək, müəllibə mövzusu, yəni aktual mövzudur, müəllibədə gənclərimiz iştirak elədi, o cümlədən müəllibədə ikilərimiz var, onunla bağlı bəzən o müəyyən dərəcədə mən elə çox açıq, aydın danışmaqla müstəqil dindar hadisələri baş verir və cəmiyyətin bütün təqribələri bu hardasa bir sızıntı yaradan, bunun ürəyimizi deşib keçən bir hadisə kimi olur, dindar hadisələri. Ona görə də bizim də məqsədimiz ondan ibarətdir ki, yəni hardasa bunun qarşısının alınmasına, profilaktikasına aid olaraq kömək məqsədi ilə yığışıb fikirlərimizi bölüşdürək. Qadir müəllim yaxşı qeyd elədi. Məsələn, bir şagird kollektivi olaraq, bir cəmiyyət olaraq biz burada hər gün təmasləyirik. Demək olar ki, 6 bazar gündən başlayır və nə xoş ki, biz 6 bazar günü də çoxumuzla təmasla bilirik. Çünki biz bir cəmiyyətin, bir icmanın nümayəndələri, Anzur icmasının nümayəndələri.
Bu görə də mən də bu alimlərin mülkünə tamamilə razıyam ki, ola bilər kiminsə haradasa, məsələn, bu bayaq dediyi kimi bulinqlər ola bilir, məsələn, bulinq ola bilir. Ta ki, şahidi tarihində bu daha çox rast gəlinən bir hadisədir o, şiddət deyilən anlayış var, ikiniz deyilmiz bulinq. Və bəzən uşaq kapanır özünə, məsələn, bir nəfərdən elə hadisik olaraq şiddət görür və ona cavab reaksiyası deyə bilmir, deyə fiziki gücü çatmır ona və yaxud emosional təsirə düşə bilmir. Yəni, ona cavab verə bilmir və o şiddəti görməkdə davam edir və sonuc olaraq o özünə bir çıxış yolu qalır. Çox təsir, çox çıxış yollarında başqa variant olur. Yəni, oğluna bir şillə vurub, bu da qayda bir şillə vurmaq əvvəzində, məsələn, gedir intihara əlatır, özün cürbəcə işlər görür, yəni, burası üçün üstəvi informasiya vasitələrindən məlumdursun. Amma bunun yerinə, məsələn, həmin insan, heç olmasa o dərdin, bizim dədələrimiz deyir ki, dərdi bölə-bölə azaltmaq olar, sevinci bölə-bölə çoxaltmaq olar. Yəni, heç vaxt onun içərisində yatırdıq, paslandıq onun fikirləri, onun görüşməyi bacarır. Deməli, insanlarla həm fikir olmağı bacarır, həm söhbət olmağı bacarır, bir-birinizlə münasibət qurmağı bacarır. Ona görə də o qarşılaşdığı problemlərlə, nəfli reaksiyalarla, nəfli hadisələrlə onu görüşdürə-görüşdürə azalda bilərsiniz. Hadisi bir hüngürlüyə bilərsiniz. Bəzən görsən kimsə ağlayıb, elə niyə ağlayırsan, deyək ki, ağladın, biraz içim boşaldı, yəni o dərdin yükündən, ağırlığından balaca azad olur. İndi yoldaş da görəndə və yoldaşa da bizim tövsiyəmiz ondan ibarət ki, məsələn, yoldaş şikayət edir, deyir, mən Əhməd, məni yola vermir, hər gün məni döyür, hər gün məni şiddətə məruz qoyur, nə bilim, əksər hücumları var, nəyi var, nəyi var da, ki, aramızda belə uşaqlar var çox tərək. Çünki, və sən də deyirsən, əksər fikir vermə boş ver, keçib gedər. Təbii ki, boş ver, keçib gedər, loyallığın nümunəsidir. Yəni, loyallıq nümayiş elətdirsən, əksər düzələcəksənsən və çox təəssüf ki, o düzəlmir. Və sonuc olaraq yenə də gətirir bir çadır qarşısı alınmaz bir vəli. Ona görə də yoldaşlarınızla görüşün, yoldaşlarınızla görüşə bilmirsiniz. Məsələn, müəllimlərlə görüşün, bizim indi müəllimlər var da, bəzi çox təəssüf ki, bəzi müəllimlərimiz şagirdlə öz arasında böyük bir bariyer yaradırlar. Yəni, o bariyeri aşmaq mümkün deyil. Amma elə müəllimlərimiz var ki, onlar şagirdlərlə bərabər hüquqi tərəfdaş yolunda çıxış edirlər. Məsələn, bizim qadın müəllimlər var, görürsən, daim o şagirdlərlə təmasdadırlar. Amaliyyə müəllimədir, Gülər müəllimədir, Leyli İlənçidir. Sonra Mərdan müəllimdir, görürsən, həmişə sizlə maraqlanır. Mən hiss edəyəm, məsələn, bəzən elə uşaqlar var, ailə daxili problemlərini də gətirir müəllimlərə deyir. Ay, müəllim, bizim ailədə bir afor, nə təriləyir, necə eləyir? Biz deyir, hərəmiz də bir ailənin üzvüyü, nümayəndəsiyyü. Belə deyir ki, özümüzü böyütmürəm də, hardasa bir 5 nəfər sözümüzü yeşilən adamlar. Təbii ki, ailəyə də təsir edə bilərik, cəmiyyətə də təsir edə bilərik və bölüşün, bu fikirlərinizi bölüşün ki, biz sonradan təəssüflənməyək, sonradan fikirləşməyək ki, gərək belə olmazdı, belə olar, deyil olmaz, deyil olardı. İndi yəqin ki, Qadir müəllim biraz elmi əsaslarla danışdı, çünki o birbaşa ixtisasıdır. Mən dolası ilə də danışdım, çalışdım, sizin dilinizdə danışam ki, yəni bu proseslər var, cəmiyyət bunlardan sığortalanmayıb, sadəcə bu profilaktik tədbirlərindən aradan götürmək olar, qarşısını almaq olar, o sığortalanmaq olar o hadisələrdən. Ona görə də olar kiminsə problemi olar, kimsə kimsə incidər, deyin. Kimisə çatışmaz, dəftərim yoxdur, utanmayan, müəllimə nə cavab verəcəyəm. Yəni, çox xırda bir şeydən ham iradədə möhkəm döyür. Ham iradədə sərt döyür deyəsən ki, əşir, bu keçirdəcək, bunu ötürəcək. Elə insan var, onun ən böyük dərdi olur, onu ötürə bilir. O gülür, onun daim sifəti gülür, o optimist yanaşır real həyat hadisələrlə. Eləsi var da xırda bir hadisə baş verib, o xırda hadisədən o çıxa bilmir, özünə qapanır, düşür onun girdabına və nəhayət sonunda da isə gətirib çıxardı nəyə? İntihara. Ona görə də, bax, bundan bu qaçılmaz da deyir, belə fikirləşəsiz ki, hayda da var, mən neyəcəyəm, ha, bu filan problemim var, məsələn, 5 almadım, 4 aldım, instituta girmədim, bu il girməsən, gələn girəsən. Ona görə, bax, optimist olun, mən çox qeyd edirəm, bizim Azərbaycanın gələcəyi sizlərdən asıl. Bizim gələcəyimizin memarları sizlərsiniz. Bu günləri biz nə iş görmüşüksə, nə düzəltmişüksə, onu böyütmək üçün boyunuza düşür. Ona görə xırda işçilərin qurbanı olmaq lazımdır. İnsan gələk böyük hücrələ baxarız. Xırda təfələrdə əlləşməyə nə var ki?
böyük üfüqlərdə görünə biləsən. Ona görə ona can atın, ona qabağa gedin. Biz də istəyirik ki, bizim yetirməmiz olaraq sizdən gedəsiniz, yəni yüksək ideyalar uğrunda çaba verəsiniz, yüksək ideyalar uğrunda, yüksək məsləh uğrunda çalışasınız. Amma mən kimsəməni incitdim, mən gedim, haradansa özümü atın, nəsə eləyim, neyim, bu çox qəbul olunmaz bu yəni, bilirsiniz. İndi biz qınamırıq, o insanlar da iradədən zəiflər olub özünə intihar edir. Amma unutmayın ki, o intiharın nə müqəddəs dinimizdə, nə dövlətimizdə, nə də cəmiyyətimizdə yeri yoxdur. Yəni, o qəbul olunmaz bir haldır. Öz də belə açıq deyirlər cəhənnəm əhlidir o insan. Deyin, qorxmur. Nəinki biz sonradan peşman olaq, əvvəlcədən elə onu açar, boya ortaya tərbiyyələndirək, nəyin üsullar var, tərbiyyənin üsulları var. O gün yanaşacaq, onun yolundan qalacaq. Sağ olun, minnətlər anamıza, qadırlar çox sağ olun. Heç vaxt sözünüzü demədim, çəkinməyin. İnsan səhv edir yerləyir. İnsan səhv edir ki, böyük. Ola bilər bu gün işlətdiyi sənə hər hansı bir söz və yaxud Malik müəllimə, Mərdan müəllimə, Asif müəllimə, digər müəllimlərə mənə verdiyimiz sual ola bilsin, uyğun olmaz. Amma biz sizə dostuq, biz sizə düşmən deyil. Cəsarətli olun. Səhv eləməkdən qorxmayın. Çalın. Səhv eləməkdən heç vaxt qorxmayın. Birinci addımız səhv olacaq, ikinci addımda o səhvi düzəldəcəksiniz. Yəni, əgər siz haqlısınızsa, sözünüzü deməkdən çəkinməyin. Suallarınızı istəyirəm, bilmirəm, nə dərəcədə dinlədiniz məni, Malik müəllimi, Mərdan müəllimi. Əgər sual vermirsinizsə, bu biraz negatifə yenə gedir, deməli, Qulaq Mənim xoşuma dedi, mən bəzən barıcı uşaqlara danışdırıyam, iliyə götürüyəm, oradan heç böyüdəm o iliyəni ala bilmirəm. Ona görə də hər birinizin fikri önəmlidir, hər birinizin düşüncəsi önəmlidir. Yəni, məqsəd nədir? Məqsəd odur ki, bir-birimizə dayaqlar. Yəni, etiraf eləmək lazımdır ki, cəmiyyətin bu dəqiqə bir kritik vəziyyəti, himəbəndi olan vaxtıdır. Bax, bu hadisələrdə gərək təmkin göstərəsən, bu hadisələrdə gərək neynəyəsən, dayaq ola biləsən bir-bir və bir sözünə, hökumun deyək, bax, bu günləri gətirib, məsələn, bir var, 100 manat kimsə cibinə qoyasan, bir də gətirib, bir xoş dindirəsən, o xoş dindirmək 100 manatdan da artıq insana effekti olur. Bax, bir-birimizə dayaq olur, belə bizə dayaq olur, biz də sizə dayaq olar, kömək edək, əvvələ verək, və bir dənə də məqsədimiz olmalıdır, bir dənə məqsəd o deməkdir ki, bizim ikinci evimiz və ən əsas evimiz Anzorkənd tam orta məktəbidir. Bunun, hökman biz nəyin qururu da bizim qururlanmağa borcumuz var, elə işlər görək ki, bunun adı yaxşılığa doğrusuz. Və şərəfin də qorunmaq bizim boynumuza düşür və ondan qururlanmaq da bizim boynumuza düşür. Ona görə elə həmişə artıqda olanda, təhdi olanda, heç kəs bizə baxmayanda da burada elə bir işlər görək ki, sonra özü kölgəli qalmayır. Burada bəli kifayət qədər məlumat var. Mən ki, bunlara bullying haqqında danışmışdım. Müxtəlif növləri var. Yəni, bullying belə deyildi, ifadə bizə tanış deyil, bizə aid olmayan bir ifadədir. Amma bullying deyilən bir şey bayaqdan danışdırılarmız. Yəni, zorakçılıq hadisələridir. Onda növləri qeyd elədik. Məsələn, çox yormaq istəmirəm sizi. İstəyirəm hər kəs, belə deyək də, sakitcə, rahat yerində əyləşsin, rahatca, sərbəst formada əyləşsin və biz, belə deyək də, qələmləri, mələkləri əlləlik, daha doğrusu, xanımlarımız, qızlarımız vərəqin üstünə xı yazır və sinfin yazır, ad yazmışız.
T hərfi yazırsınız və sinfi yazırsınız. Oğlanlarımız isə B hərfi yazırlar və sinfi yazırlar. Hər familiyə ehtiyac yox. B. B. B hərfi. Gözlərin yumsun. Hamımız. Mən daxil olmalıdır. Yumursunuz, sakitə eləşirsiniz. Sizə necə rahatdır? Gözlərinizi yumursunuz. Çəkilməyə də bilər o səhnə, amma fərq eləməz. Rahatsız. Ayaqlarınızı yerləmirsiniz. Özünüzü burada yox, sakit bir təbiət qoyunuzu istəyiniz. Əlləri, bütün vücudu sərbəst bıraxırsınız, rahatsız, sərbəstsiz, təbiət qoyunundasınız və təbiətin səsini dinləyirsiniz. Təşəkkürlü bildirirəm, zəhmət çəkdiyinizə görə, tədbirdə iştirak edəyinizə görə, minnətdaram şəxsən öz adımdan.